Belə deyək də, bu qədər çətin olacağını düşünmürdüm. Yəni, hazırlıq prosesinin əslində ağır bir şey olduğunu bilmirdik. Biz deyirdik ki, tamaşada oxudular, çıxdılar, danışdılar, amma yox, həqiqətən də bizim orada yaşadığımız hissləri, həzzi heç bir şeylə əvəz eləmək mümkün deyil. Bunun da gözəl tərəfləri var, ev tapşırığı get kinoya baxdı, yəni çox əyləncəlidir. İllər əvvəl istədiyim bir şeydir, indi ev tapşırığı verilir ki, get izlə. Mən əlavə olaraq rejissor və ssenari qrupunda da olduğum üçün daha da belə bir geniş baxmalıyam. Əlavə olaraq izləyicilərə deyə bilərəm ki, mən Əziz Hüseynov, 29 yaşım var, Azərbaycan Dövlət İqtisad Universitetini bitirmişəm. Əlavə olaraq professional master sürtsay, yəni doğum tarixi, psixologiya, enerjilər qarışıq bir sahədə masterəm. Əlavə olaraq aktyorluq akademiyasındayım. Mən lap əvvəldən 21 yaşında gəzirdim özüm. Və orada gəzəndə özümü fikirləşirdim ki, mən kinoya marağım var, hansı sahəyə məşğul olmağın sahəyə gedim. Bir də insanları heyrətləndirmək istəyirəm, tamaşada oynamaq istəyirəm, amma indi heç bir tamaşaya baxmamışam. Yəni, qismət olmayıb ki, cəb teatra baxım. İstəyirdim ki, tamaşada oynayım, istəyirdim teatra, kinolara. Hətta düşünürdüm ki, görəsən elə bir yer olacaq ki, ev tapşırığı kinoya baxın deyəcəklər. Sonra dedim ki, yox, əziz boş-boş şeylər deyəqin bunlar, bağla bunları. Üstündən illər keçdi, bugün 29 yaşım var. Nə düşünürdümsə zamanında, nəyi xəyal eləmişdimsə, bugün hər bir şey oldu. Kinoya dair, incəsənətə dair, yaradıcılığa dair, nə varsa hamısını sevirəm. Və burada mən düşünürəm ki, mənim üçün böyük bir qapıdır gələcəyində. Hə, gələcəyində bir məşhur olmaq, aktyor olmaq kimi bir düşüncə ilə gəlmədim bura. Sadəcə olaraq burada ruhum doyur, sadəcə olaraq mən burada zamanı necə keçdiyini fərqində deyiləm, mən burada həzz alıram, bu yaxında tamaşamız oldu. O tamaşada kulisdən baxmaq, komanda yoldaşlarımızla bir yerdə çalışmağımız olsun, bir yerdə əylənməyimiz olsun, hazırlaşmağımız olsun və sonda o möhtəşəm görüntülərin ortaya çıxması inanılmaz bir əzizdir. Yəni, dünyada heç bir hətta pulla belə onu almaq olmur. Yəni, bizim orada yaşadığımız hissləri, həzzi heç bir şeylə əvəz eləmək mümkün deyil. Üç tamaşa oynadıq. Birinci Buratino, ikinci Cəlil Məmməd Quluzadə Ölülər, üçüncü Pəricadu. Bir tamaşada Buratino'da Arlekin idim. İkinci tamaşada Pəricadu'da Əcinə idik. Üçüncüdə Kefli İskəndər idim. Öləndən sonra qiyamətə də qəbrin dəriçəsindən mələkələrlə söhbət edəcək. Zəmani keyri cəhd məsələsi yetişdi. İnsan məndən şalvarımdan düşdü. Pis tamaşadır, baxma. Belə tamaşalar olsa şalvarın əlindən düşür. Olur, baxma. Belə deyək də, bu qədər çətin olacağını düşünmürdüm. Yəni, hazırlıq prosesinin əslində ağır bir şey olduğunu bilmirdik. Biz deyirdik ki, tamaşada oxudular, çıxdılar, danışdılar, amma yox, həqiqətən də davamlı proqonlar, davamlı çalışma və elə bir hal aldı ki, biz öz danışdıqlarımız deyil, bütün qrup yoldaşlarımız, hamının nədən sonra danışacağını bilirsən və o anda heç kim çaşmır. Yəni, o səhnəyə çıxdığın zaman heç kim çaşmır, oynayırsan və çox qəşəng aldı. Hazırlıq prosesi çətin keçdi, niyə? Çünki ilk dəfə idi. Dördüncü divarı ən çox qıran adam mən idim. Orada əslində Kefli İskəndərdən mənə deyilmişdi ki, insanlara biraz yuxarıdan aşağı bax. Yəni, mən dördüncü divarı qəsdən qırırdım. Həm də maraqlı idi. Çünki işıq gözlə vurur və sən heç kimi görmürsən. Görəsən, baxırlar, gülürlər görəsən. Nəsə güldülər, nəsə bir reaksiya verdilər deyə. Yəni, dediyim kimi, çox belə əyləncəli idi orada. Və bizim orada keçirdiyimiz hisslər, biz tamamən prosesin içindəyik və 100 nəfər insan baxır. Və hamısı gözləyir ki, sonra nə olacaq? Biz onları hiss eləmirik, biz onu unutmuşuq. Maraqlı idi ki, insanlar nə düşünür, nə inir, həqiqətən baxırlarmı, necə, çünki görmürsən heç nəyə və sadəcə çıxıb danışırıq. Hal-hazırda kinodayıq, artıq kino çəkilişinə başladıq. Bunun da gözəl tərəfləri var, ev tapşırığı get kinoya baxdı, yəni çox əyləncəlidir. İllər əvvəl istədiyim bir şeydir, indi ev tapşırığı verilir ki, get izlə. Mən əlavə olaraq rejissor və ssenari qrupunda da olduğum üçün daha da belə bir geniş baxmalıyam. Yəni, çox əyləncəli tərəfindən savayı, sevə-sevə gəlirəm bura, getmək istəmirəm. Burada o zamanı necə keçdiyini hiss eləmirəm. Tam burada doyur, hər şeyi unudur insan. Nə qədər əsəblə gəlirsən gəl, nəyə əsəbləşmirsənsə, bura addım-addım çıxıram. Əlavə olaraq izləyicilərə deyə bilərəm ki, qorxmasınlar, gəlsinlər. Çünki bizi izləyən insanlar var ki, hansı ki, çəkinirlər, görəsən, gəlinmi, addım-addımmı, mənim haqqımda nə deyərlər. Mən heç zaman bunu düşünməmişəm. Mən həmişə bir sahə ilə məşğul olanda dostlarım mənə deyir ki, orada pul yoxdur. Mən qazanandan sonra gəldilər. Sonra başqa bir sahəyə atladım. Dedilər, yox, o boş-boş şeydir, sən falçılıqla məşğulsan. Orada qazancı əldə elədim, yüksəldim, dedilər, əla. O sahədən sonra aktyorluğa gələndə dedilər ki, sənin əlində o qədər işlərin var. Nə edirsən aktyorluğuna məşğulsan, Azərbaycanda kino var, dedilər.
Bu da özünü tutdu, yəni davam elədi. Cəsarətli olsun hər kəs, izləyən hər kəs. Addım atsın, çünki burada elə bir sistem qurulub ki, sistem səni özü aparır. Yəni bir qatar gedir, sən o qatara min və sonu gözəldir, yəni sonu Qızıl Dağıdır. Amma incəsənət dağıdır deyə mövələrdir oraya ki, sən ora çatdıracaqsın.